30 ilə yaxın erməni işğalında qalan Azərbaycan torpaqlarında saymaqla bitməyən erməni vandalizmi. İllər öncə yurd yuvalarından didərcin salınan soydaşlarımız, onların dağıdılan evləri, təbiətin məhv edilən rayonlarımızda göz baxdıqca yalnız erməni vəhşiliyinin izlərinə şahid oluruq. İşğaldan azad olunan rayonlarımızdan biri Zəngilan'a səfərim zamanı bir daha erməni faşizmindən geriyə qalan izlərlə rastlaşdıq. Zəngilanə səfər edən əməkdaşımız Erməni vəhşiliyinin ən dərin izləri barədə gördüklərini qeydə alıb. Yolumuz növbəti dəfə Azərbaycan ordusunun 44 günlük zəfər yürüşü zamanı azadlığa qovuşdurduğu tarixi torpaqlarımızdandır. Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Zəngilanə üz tutduq təhrikəsiz yollarla bizi qədim türbənin yerləşdiyi Məmmətbəyli kəndinə gəldik. Kənd boyu dağılan evlər, məhv olunmuş flora və fauna erməni vandalizmindən xəbər verirdi. Caddə təkcə salamat qalan, tikili isə Məmmətbəyli kəndi ərazisində olan türbədir. Bizimlə yol yoldaşı olan Elmlər Akademiyasının aparıcı elmi işçisi Şakir Albalıyev həmin türbənin tarixindən söhbət açaraq bildirdi ki, Azərbaycan ərazisində belə türbələr zəngindir ki, bunlardan biri də Zəngilan rayonu Məmmədbəyli kəndi ərazisində yerləşir. Pramidalar formada 8 güclü olan və tarixi 14-cü əsrlə dayanan türbə Məhəmməd Əl-Hacının oğlu Yəhya'nın şərəfinə inşa olunub. İşğal ərəfəsində türbə erməni vandalizmi ilə məruz qaldığı üçün bir çox yerlərində dağıntılar qeyd olunub. Lakin türbə öz əzəmətini qoruyub saxlayaraq bu günə qədər sağlamat qalıb. Ənnətləri türbəsi də məsb bu ənənənin nəzrid olduğu dövrlərdən 14-cü əsrdə tikilmiş bir türbədir ki, bu gün də özünün varlığını qoruyub saxlayır və göründüyü kimi də Məmmətlə türbəsi piram piramida şəklindədir və 8 bucaqlı həndəsi fiqur formasındadır. 8 güşəli fiqur, həndəsi fiqur nə deməkdir? 8 güşə həm də bu türbənin buranın əzəli və əbədi sakinləri olan Azərbaycan türbələrinin məhsuluna xəbər verir. Çünki 8 güşə bizim Azərbaycan bəraanda da səkkiz güşə rəmzi var. Türklərdə də səkkiz güşə var. Səkkiz güşənin özü türk dünyası üçün bir təsvir deməkdir. Yəni dünyanın hər bir tərəfi deməkdir. Məhəmməd bəyli türbəsində çəkilişimizi yekunlaşdırdıqdan sonra yolumuza davam edən zaman daha dəhşətli bir mənzərə ilə tanış olduq. Lakin ərazidə heç bir iz olmadığı üçün hər hansısa bir fikir belə söyləyə bilmədik. Aldığımız cavab isə bizi çox sarsıtdı. Çünki həmin ərazi də vaxtilə Məmmətbəyli kəndinin qəbristanlığı olmuşdur və Erməni vandalları tərəfindən darmadağın edilmişdir. Bir sözlə digər ərazilərimiz kimi Zəngilan rayonu da Erməni vəhşiliyindən yan keçməyib. Bəhruz Musayev, Mirəläşbər Hüseynov, Zəngilan